Metanet İskenderli kimden gileylendi? Vay, ben bunu böyle bilmirdim. Bu neymiş bu? İnsanlardan narazıyam. Yeter bəsdir dayı. Yeter bəsdir dayı. O hansı həmkarını nankör adlandırdı? Nankördü. Nankördü. İnsan deyil, onun içində rəhim yoxdur. Əməkdar artistin yoluna daş qoyan kimdi? Baltalayıblar məni. Baltalayıblar məni. Quyu qazıblar mənə. Mən onlara canımı vermişəm. İskenderli od püskürdü. Vicdansızcasına. Bilərəkdən. Bilərəkdən. Vicdanın səni göynədir, hesab verir. Videoya keçməzdən öncə bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Əməkdar artist Mətanət İskəndərli özündən çıxdı. İnsan deyil, onun içində rəhim yoxdur. Nankördü. Nankördü. Hansı həmkarının hərəkəti onu dilə gətirdi? O insan deyil. Şeytan girib də qəlbinə. Təslim olub şeytana. İskəndərli yaxşılıq edib bağrına bastığı insanların əlindən dad elədi. Mən Allahdan razıyam, amma insanlardan narazı. Amma şükür ki, həmişə dua eləyəndə deyirəm ki, ay Allah, qarşıma yaxşı insanları çıxar, sevdiyin insanları çıxar. Ay Allah, həmişə belə dua eləyir. O, haqsızlıqlara susaraq sinə gərdi. Mənə olan haqsızlıqlar çox olub. Çox, çox. Bircə kəlmə belə danışmayacam. Yanacam gözündə alışmayacam. Hər kəsi özü kimi bilən sənətkar gördüklərindən şoka düşdü. Həmişə ürək təmiz insan qarşısındakını da özü kimi bilir axı. Deyir, hər bir insan öz arşını ilə ölçür də. Sənin qəlbin təmizdir, elə bilsən o da elədi sənə qarşı. Amma onun için görmürsən, onun için Allah bilir. Sonra iş işdən keçəndən sonra parmağı çıxırsan ki, vay, mən bunu belə bilmirdim. Bu neymiş bu? Bu neymiş bu? Pis günündə dayaq olduqları əməkdar artisti kürəyindən vurdu. Ona əllərindən gələn bütün pislikləri etdilər. Allah deyir ki, mən sizin qarşınıza pis bəndələrimi çıxardıram. Amma son anda deyir, sizi onlara əzdirməm deyir. Əzdirmərəm. Son anda. Doğrudan da həmişə elə olub. Mənim qarşıma çıxardıb o nankör insanları, ayağımın, mən onlara yaxşılıq eləmişəm, mən onlara canımı vermişəm, mən onlara ürəyimi vermişəm. Amma onlar məni arxadan kürəyimdən baltalayıblar məni. Baltalayıblar məni. Quyu qazıblar mənə. Amma son anda elə bir yaxşılıq istəmişəm eləyim ona. Həmən o anda Allah onun iç üzünü çıxardı bizə. Ki, eləmə bu, daha yetər bəsdir, daha eləmə bu bəndəmə yaxşılığı. Görsən, Allah izin vermir. O, həmən o nankör bəndəsinin iş üzünü çıxardı. Vicdanı rahat olan sənətkar danışdıqca danışdı. Hər bir insanın səhvi var, amma gərək elə eləyəsən ki, səhvi başa düşəsən, bir də o səhvi təkrar eləməyəsən. Hansı səhvi təkrarlamaq istəməzsiniz? Hansı səhviniz? Yəni, elə böyük səhvlər məndə heç vaxt olmuyor. Belə də kimsə evin yıxım. Böyük, sən günahlar, şükür Allah, böyük günahlar heç vaxt mən eləmərəm. Eləmə, o ürək məndə yoxdur. O, kimsə günahına girim, kimsə pisliyə eləyim. Şükür Allah ki, vicdanım rahatdır. Ən əzablı şey vicdan azabıdır. O ki, yerivə girir səni, vicdanın səni göynədir, əzab verir. Ondan pis şey yoxdur. Mənim vicdanım rahatdır. Yəni, elə bir səhvlərim ol ki, yəni ki, Allah rəhəmlidir, yəni bağışlanası səhvlərdir. Bir var səhv, bir də var ki, bilərəkdən günah eləmək. O ayrı-ayrı şeylərdir. Böyük günahlar yoxdur, şükür Allaha, şükür Allaha. Özünüzü qormusunuz. Bilərəkdən, vicdansızcasına Allah uzaq eləsin. Çünki içimizdə rəhim var axı. O rəhim
Şükürler olsun Allah'a ki, qəlbimizdə o rəhim var. İllərdir sənətdə külünk vuran, yüzlərlə mahnının ifaçısı olan əməkdar artist, altında imzası olan mahnılardan da söz saldı. Mən bu sənətdən qazandığım hamısını qoymuşam bu sənətə. İnan ki, 700-ə yaxın mahnım var. Hələ də yazdırıram. Və davam edəcək. Orada bax, xalq mahnıları, orada klassik mahnılar, gənc bəstəkarların mahnıları, bütün, bax, orada bütün, yəni, ağlıva təsniflər, hər bir repertuarda orada mahnı, vətənpərvər mahnılar, anaya aid, əskərlərimizə aid, yəni bütün yəni mövzularda var, gənc bəstəkarlardan var, bütün bəstəkarlardan, hamısından var. Nağıllar dünyasına aparaydım səni mən, nağıllar dünyasına aparaydım səni. Mahnıların biri məncə sizə daha yaxındır. Hansın, yəni özünüz də dinləyəndə və yaxud da ifa edəndə daha özünüzə yaxın hiss eləyirsiniz o mahnına. Deyirsiniz ki, yaxşı ki bu mahnını oxumuşam. Sözlərimə yazdığım, əskərlərimiz üçün yazmışdım anaların dilindən. İstərəm ki bu dünyada heç bir əskər ölməsin. Oğul balam deyə-deyə heç bir ocaq sönməsin. Torpağımın havasına yad nəfəslər dəyməsin, ər oğullar möhkəm durun, kürəyiniz enməsin. Nailə Mirməmmədlinin mahnısıdır, əsəridir, o sözlərimdir.